Bismillahirrahmanirrahim. Allahümme cel siyami fihi bişşükri vel gaybul. Eylema terzahu ve yerzahu resul. Muhkemeten furuhi bil usul. Bihakkı seyyidina Muhammedin ve alihi tahirin. Velhamdülillahi rabbil alemin. İlahi, bugün benim orucumu şükürlü ve kabul olunmuş karar ver. Öz beğendiğin ve Peygamberinin beğendiği oruclardan et. Elə oruclardan et ki, xırdalıqları da əsas iman prinsiplərinə əsaslansın. Səni ant verirəm ağamız Muhammedə və pak nəslinə. Aləmlərin Rəbbi olan Allaha həmd olsun. Rahmet ayı Ramazan, sabrın adı Ramazan, şükrü